Sosial dəstəyin genişləndirməsilə bağlı sizin yeni bir təklifiniz vardı. Ümumiyyətlə, bu mexanizmi biraz açsaq, izah eləsək. Necə olur? Yəni, çox uşaqlı anlayış mı dəyişəcək? Əsl nəzərə alsaq ki, burada biz Milli Məclisə müzakirələr zamanında bunu qeyd etmişdik. Burada iki məqam var. Birinci məqam ondan ibarətdir ki, çox uşaqlı ailə anlayışının dəqiqləşdirməsinə ehtiyac var və çox uşaqlı ailənin... Üç uşaqlı analar, çox uşaqlı ailə. Təbii o ikinci məqamda, ikinci məqamda onu toxunacam. Yəni, birinci məqam ondan ibarətdir ki, mövcud qanunvericiliyə əsasən və biz konkret qanunlara istinad etsək, əmək pensiyaları haqqında qanuna əsasən 5 və daha çox uşaq olan ailələr pensiyalarda güzəşt əldə edirlər. Yəni, onların pensiya, analar və bir sıralarda ataların pensiya yaşı 5 il azaldırır. Yəni, əgər ailədə 5 uşaq və ya 5 və daha çox uşaq varsa, o halda ananın pensiya yaşı 5 il azaldır və bəzi hallarda, əgər təbii ki, burada ana dünyasını dəyişibsə daha tez və ya uşaqlara ata baxıbsa, o halda atanın pensiya yaşı 65 deyil, 60 nəzərdə tutulur. O baxımdan valideynlər üçün 5 və daha artıq uşaq olanlarda pensiya güzəştləri nəzərdə tutulub. Amma sosial müavinətlər haqqında qanunda 5-dən daha çox uşağı olan ailələrə aylıq sosial müavinət verilir. Yəni, aslında burada cümlə fərqlidir. 5 və daha çox deyil, 5-dən daha çox uşaq olan ailələr. Yəni, bu o deməkdir ki, o deməkdir ki, 5 uşaq olanlar olan ailələrdə valideynlərin pensiya yaşında güzəştləri var. Onlar 5 il daha tez pensiyaya çıxırlar. Amma 5 uşaq olan ailələrdə sosial müavinət haqqında qanuna əsasən müavinətin ödənilməsi nəzərdə tutulmayıb. Ona görə bizim birinci istiqamətə təklifimiz ondan ibarətdir ki, bu konkretləşdirsin və sosial müavinətlər haqqında qanunda da əmək pensiyaları haqqında qanunda olduğu kimi konkret rəqəm, eyni uşaq sayı baxımından eyni rəqəmə istinad olunsun. Bu halda artıq 5 və daha çox uşaq olanlar sosial müavinətdən, aylıq müavinətdən istifadə edə biləcəklər. Bu, həmin uşaqlara hər ay, təbii ki, 18 yaşını tamam olana qədər müavinətin ödənilməsi həyata keçirilə bilər. Ona görə birinci məqam çox uşaqlı ailələrlə bağlı məhz həmin o bütövlükdə dəqiqləşdirməsi və eyni zamanda konkret olaraq vahid yanaşmanın həyata keçirilməsi. Vahid yanaşma əsasında hər iki qanunda, yəni hər iki bütövlükdə bütün qaydalarda vahid yanaşmanın həyata keçirilməsi. İkinci məqam, siz qeyd etdiyiniz kimi, bu artıq təbii artımla bağlı bir məsələdir və Milli Məclisə də müzakirə olundu. Xatırlayırsa, ötən həftə Nazirlər Kabinetinin hesabatı təqdim olunan zaman müzakirə edilən məsələlərdən biri də təbii artımdakı azalmalarla bağlıdır. Yəni, demografik azalma ilə bağlı da məsələ müzakirə edilən məsələlərdən biri oldu və bizim də statistikaya diqqət yetirsək, hazırda daha çox uşağı olan ailələr 2 və ya 1 uşağı olan ailələrdir. 3 uşağı olan ailələr üçüncüdür. Yəni, biz baxsaq, daha sonrası digər nisbətən daha çox uşağı olan ailələr. Ona görə bizim komitə icrasında da, ümumiyyətlə, Milli Məclisə də təklifimiz onlara ibarətdir ki, məhz çox uşaqlı ailə anlayışına baxılsın və mərhələli şəkildə 5-dən 3-ə endirilsin. Bu, həm pensiya güzəştlərində, həm də təbii ki, sosial müavinətlərin verilməsində öz əksini tapsın. Çünki nəticə etibarən, yəni biz təbii ki, fərqli ölkələrin praktikasında öyrənmişik. Həmin ölkələrdə uşaqların sayı, hətta bəzi ölkələr, məsələn, Skandinaviya ölkələrində uşaqların sayı artdıqca müavinətin məbləği artır və bir sıra hallarda xüsusən də, məsələn, 4-3-dən daha çox olduqda daha çox müavinət məbləği müəyyən. O cümlədən İtaliyada əhalinin gəlirinə uyğun olaraq artıq uşaqların sayına... Xüsusilə demografiya ilə bağlı... Diferensiyel yanaşma və təbii ki, məqsəd təbii artımı stimullaşdırmaqdır. Təbii ki, Azərbaycanın təbii artımı müsbətdir, pozitivdir. Amma biz tendensiyaya baxsaq, təbii artım faizində azalma var, faiz azalır. Pozitivdir, yəni müsbətdir, artım var. Amma dinamikanın özündə azalmaları var. Ona görə də çox uşaqlı... Daha çox 1 və 2 uşaqlı ailələr. 1 və 2 uşaqlara üstünlük verir. Ona görə bizim də təklifimiz ondan ibarət ki, əgər 3 uşaqlı ailə, çox uşaqlı ailə kimi qəbul olunarsa, şamil olunarsa, bu bir tərəfdən imkan verəcək ki, 3 və daha çox uşağı olan ailələr dövlət büdcəsindən aylıq olaraq müavinət ala bilsinlər. İkinci, bu imkan verəcək ki, uşaqların sayını uyğun olaraq pensiya yaşını
üçün də güzəşt olsun. Məsələn, 3 uşaqsa 3 il daha tez pensiya çıxsın, ya 4 uşaqsa 4 il daha tez pensiya çıxsın, 5 uşaqsa 5 il daha saya diferensial olaraq, saya uyğun olaraq pensiya yaşında güzəştlər əldə etsinlər. Və həm də 3 və xüsusən 3 uşaqlı ailələrə marağın artmasına, yəni daha çox stimullaşdırmasına gətirib çıxara bilər. Nəticədə biz baxmayaraq ki, bugün 3 uşaqlı ailələrin sayı sıralamada 3-cüdür. Bizim qiymətləndirmələr göstərir ki, əgər bu tətbiq olunarsa, o halda 3 uşağı olan uşaqların yeri dəyişəcək, 3 uşağı olan ailələrin sayında artımlar ola bilər. Bu da təbii ki, təbii artımın dəstəkləməsi və stimullaşdırması baxımından vacibdir. Bir də eyni zamanda həmin ailələrdə uşaqların sosial baxımdan dəstəklənməsi aspektindən çox vacibdir. Yəni, ümumiyyətlə, uşaqlara verilən müavinətlə bağlı fərqli praktikalar var. Bəzi ölkələrdə birbaşa istehlaka yönəldilən vəsait verilmir, uşağın adına hesab açılır. Uşaq həmin hesabdan böyüdükdən sonra təhsil üçün, ev almaq üçün istifadə edə bilir və fərqli yanaşmalar var. Məsələn, uşaq hesabları var Böyük Britaniyada, İsraildə, Singapurda, Kanadada tətbiq olunur. Orada məqsəd uşağın valideyn tərəfindən həmin hesaba müəyyən vəsait ödənilir və məsələn, valideyn $1 ödəyirsə, dövlət ona uyğun $2 ya $3 ödəyir. Yəni, bir tərəfdən stimullaşdırır ki, valideyn də müəyyən yığım etsin övlad üçün. Digər tərəfdən valideyn yığım etdiyi halda dövlət tərəfindən də əmsal olaraq daha çox vəsait edir və nəticədə həmin təbii ki, uşaq böyüdükdən, təhsil aldıqda təhsil üçün istifadə edə bilir, mənzil şəraiti üçün istifadə edə bilir və praktik olaraq özü üçün bir kapital formalaşdırmış olur. Ola bilərmi bu beynəlxalq təcrübədən bizdə də istifadə? Təbii ki, biz onu da təklif etdiyimiz və eyni zamanda Profil Dövlət Qurumunda bununla bağlı görüşüb, müzakirə etdiyimiz məsələlərdən biridir. Və düşünün ki, oxşar, xüsusən də uşaq hesabları hansı ki, bardı bir anlayışdır, bəzi ölkələr tətbiq oluna bilir və bu, xüsusən də Qazaxıstanda bildiyiniz kimi 2025-ci ilin yanvarın 1-dən etibarən Qazaxıstanda artıq o uşaq hesablarına keçid oldu və bütün uşaqları əhatə etdi. Burada da əslində bir hissəsini dövlət, valideyn bir hissəsini, burada təbii xüsusən həssas ailələr üçün güzəştlər var ki, həssas ailələr onu ödəməkdən azaddır. Amma məsələn, ünvanlı sosial yardım alan ailələr. Amma digər ailələr ödəniş etdiyi hesaba vəsait qoyan zaman avtomatik dövlət tərəfindən əmsal olaraq 2-3 qat daha çox vəsait həmin hesaba ödənir. Qazaxıstanda artıq bu tətbiq olunub, yəni təxminən 7 milyon uşağı əhatə edir o hesablar. Ona görə də düşünürəm ki, Qazaxıstan modeli də bizim üçün maraqlı və tətbiq olunan bir model.